Salam Melek. Salam Melek. Özünüzü təqdim edin. Məmmədov Eyyub Nadiroğlu. Məmmədov Eyyub Nadiroğlu. Nadiroğlu. Bəli. Biz hazırda Qazaxdayıq da. Bəli, bəli. Qazanın arasıdır bura. Xanlıqlar kəndi. Xanlıqlar kəndi. Bəli. Qazaxdayının Xanlıqlar kəndi. Buyur Eyyub bəy. Siz hərbisi olmuşsunuz. Tələsmədən, sakin, aram-ara. Yəni biz bura bu qədər uzaq məsafəni qət edib ona görə gəlmişik ki, sənə qarşı olmuş bu qədər bu dəhşətli haqsızlıqlar öz obyektiv bir nəticəsini əldə etsin. Ona görə də tələsmədən ətraflı buyur. Nə vaxt tərbiyə getmişsən, arada xidmət eləmişsən, necə oldu sən də bu işgəncələrə məruz qaldın, necə oldu sən qanunsuz azadlıqdan məhrum oldun və necə oldu ki, bütün bunlar bax belə rahat-rahat baş verdi. Buyurun. Bəli, 2008-ci ildən əsgəri qutarandan sonra 2008-də biraz bəhs. Gizir ixtisas kursuna getdim. Oradan təyinatım verildi Bərdəyə. Bərdədə xeyli müddət işləyəndən sonra Bərdə yəni hansı korpus? Bərdə 1-ci korpusu. Tank taborunda tank komandiri idim. Oradan təyinatım verildi, elə ulus şəhər birsə köçürüldü. Gizir rütbəsindən? Gizir rütbəsindən, bəli. Hı-hı. Məni verdilər Tərtərə. Tərtər, ikinci tabor, qapanlı. Orada bir müddət texnik vəzifəsində işlədim. Texnik vəzifəsindən də təminat tam komandirinə qədər qalxdım. Təminat tam komandirindən də təzədən perovod verdilər birinci tabora Tərtərin. Tağım komandiri mavinli kimi xidmətə davam elədim. Bu müddətdə elə oldu ki, məzuniyyətə çıxdım 2017-ci ildə. 2017-ci ildə məzuniyyətə çıxandan sonra 2017-ci ildə nə vaxt, nə bir etbəkdir? 2017 may ayı. May ayı. May ayı, bəli, məzuniyyətə may çıxdım. Tarixin yardımda döyü vallar. May ayı məzuniyyətə çıxdım. Və məzuniyyət müddətində yas yer oldu evdə, nənəm rəhmətə getdi, Dürənlərinizə rəhmət. Elə oldu ki, üçü, yasın üçü mənim məzuniyyətimin bitmə vaxtına düşdü. Mən zəng elədim bölük komandirinə, tabor komandirinə ki, xahiş eləməyə mənim məzuniyyətimi bir gün artırın, ya icazə verin, bir gün sonra gəldim, yəni evdə... Bölük komandiri kimindir, tabor komandiri kimindir? Bölük komandiri Noçiyev Surxay. Nə? Noçiyev Surxay. Noçiyev Surxay, aha. Tabor komandiri? Tabor komandiri... Tabor, tabor. Valla, yaddaş gedir ki, tam dəqiqliyilə... O hadisələrdə yaddaş gedir. Bəli, bəli, o hadisələrdən önce, yəni Allah heç kimi başına gətirməsin. Belə düşmənə də göstəriləsi bir şey döyüldü o işgəncələr. Neyse, nə icazə verdilər, nə şey ki, qayıt gəl, surat üçün gəlməlisən. Mən də bu haqqı hesablardan heç xəbərim yox, nə televizora baxıram, nə telefon, baş qarışıq. Yenə də bir gün özümdən artırdım ki, gedərəm, izah eləyərəm ki, vəziyyət budur da, yəni evi qovub gələmirəm. Hə, dünyasını dəyişən var. Dünyanı dəyişən var, hə, bir gün heç olmasa. Bəli. Hə, bu vəziyyətlə sabaha çıxdım, getdim hər tabor şeyə, birqadiyaya ki, məzuniyyət kağızımı qaytaran birqadiyaya, oradan da xidmət yerimə gedəm. Mülkü formada getdim, sunka formamda, hərbi formam sunkamda. Birqadan qapısına çatdım, qapıdakılar heç hansı tanış gəlmədi. Yəni, ən azından birqadada işləyənləri hamı bir-birini üzdən tanıyır. Salamlaşdım, kimsən? Gizir Məmmədov, hə, kağızı qaytarmağa gəlmişəm, məzuniyyət kağızını. Məzuniyyət kağızını qaytarmağa gəlmişəm. Dedilər, hə, heç nə, keç. Dedim, onlar mənim benim dəyinimi dəyişir, mənim benim əynim, otaq var idi, elə bir qonaq otaq. Keçdim orada formamı geyinən vaxtı, iki nəfər ayrı-ayrı vaxtda, bir başlayıqdan, bir kapitan, tanımıram kimdir. Qapını açdım, ha, vaxtı getdi. Üstündən bir 10 dəqiqə keçdi. Hamısı yad adamlar. Hamısı yad adamlar. Üstündən bir 10 dəqiqə keçdi, o birisi də qapını açdı, baxdı, getdi. Heç, əynimi dəyişdim, mülkü formamı da otaqda qoydum ki, çıxanda götürərəm.
tabor aparırım. Getdim AXC deyilir bizdə, məcburiyyət kağızını qaytarmaq üçün. Kağızı verdim əsgərə işlənməyə, dedi, sən bir gün gecikmisən, zampalik birqada səndən söhbət eləmək istəyir də, yəni gecikdim. Mən də təbii haldır ki, yəni gecikirsən, bu işə zampalik baxır da. Elə AXC-nin otağında gözlədim, gördüm bir 10-15 dəqiqə keçdi, əsgərə dedim, bura istəyir deyil, çıxın bir sigaret çəkir. Aynadan mənə xəbər elə, qaçım gəlim də, yəni. Elə bunu demişdim, çıxmaq istəyəndə otağın qapısında əməliyyat növbətçisi dayandı, dedim, icazə olarmı keçim? Dedi, yox, gözlə. Kim minlər rütbəsi idi? Polkovnik leytenant. Tanımadım. Tanımıram. Dedi, briqada komandiri, dedi, koridordadır, Teymur Məmmədov. Hə, briqada da komandirində Teymur Məmmədov. Teymur Məmmədov idi, bəli. Koridordadır, gözlə otağına geçsin, çıxarsın. Teymur Məmmədov dedi, koridordadır, çıxsın, otağına geçsin, sən çıxarsan. Təkrar bir 10-15 dəqiqədə gözlədim. Dedim, cənab polkovnik, yol verin, mən çıxım da bir dənə. Elə bu aralanın yol vermək, bilmirəm, fikri var idi, ya kəşfiyyatın əsgərlərini gördü, nə idisə, çarı 4 nəfər kəşfiyyatın əsgəri girdi, bizim öz kəşfiyyatımızın. Belə adlarını bilmirəm, amma üzdən tanıyıram da, hamı bir-birini tanıyıram. İçəri girən kimi baxdılar ki, müqavimət göstərmə, biri qolumu vurdu, birin əlim papağa çıxartdı, gözümə skoçladı, arxadan skoçladılar qolumu. Mənim koridorda elə bir başqa bir tərəf apardılar, başqa bir səmtə. Apardılar, təkrar oradan fırladılar, bir iki qapı açılanda bildim ki, bir qada komandirin otağındayım. Teymur Məmmədovum mən. İçəri girdik. Baxdı ki, siz də baxışdın, əcəlaq, sən erməniyə işləyibsən. Elə biraz bundan spor, ora-bura bir şapalaq vurdum ha. Ki, aparım bunu. Bunlar da qoluma girdi, qolumu yəni belə əsri nətər aparırlar. Qandırırlar belə üstə, yəni belə bir işgəncə altında aparırlar. Bu ərəfədə Teymur Məmmədov bunların stajçısından söhbət elədi ki, kağızı da verərsiniz onlara. Nə kağızı? Kağızda yazılıb ki, mən orada bildim ki, kağızda nə yazılıb. Mən atdılar sanitarkaya, 4 nəfər də əyəqi kürəyə üstümdə, ağız üstə. Sanitarkam iç tərəfin peçi də düşüb sifətimə. Üzümü yandıra-yandıra getdik çatdıq. Çatandan sonra, xeyli bir müddətdən sonra bildim ki, ora mindir çevirilmiş. Yox, kağızda nə yazılmış? Kağızı qapının ağzına çatandan sonra gözüm açdılar mənim. Kağızda yazılıb ki, buradan Bakıya erməni aparmışam tərtərdən. Aparıb onları ASTV-nin qülləsində çay içmişam onlarla. Ermənilər? Bəli. Bu, nətər buna mən başa salım ki, ay, əclav. Sən başa düşmədim ki, o kağızı verdiyinə görə həmən ərəfədə məni öldürərdilər qapının ağzındaca. O gedib Bakıda ASTV-nin qülləsində erməninlə çay içmişsən nədir? Qapının ağzına çatmışdım, orada heç şürküt elədilər. Tam halsız halda saldılar böyük bir zala. Baxdım ki, hərbi hissədə nə qədər adam tanıyıram. Hamısı plen şəkilində. Quruq oturublar, bir də ortadan yer salıblar. Ancaq otururlar. Gözlər bağlı, əllər arxadan bağlı. Yəni, sizin bir qada? Bizim bir qada, nə bilim, başqa bir qada. Yığıb yəni, gətiriblər, yəni, davuşam. Yəni, dişi ağır, yəni, icazə istəyib, verməyiblər, tutub gətiriblər ki, bu fərarili eləyib, nə bilim, erməniyə qaçırmış, nə belə də... Nə qədər adama vardı orada elə o plen vəziyyətində qoyulur? 200-300-ə yaxın. Hələ otaqlardan gələnlər səsləri zadı demirəm ki. Nə səsi gəlirdi ki? İşgəncə səsləri. İşgəncə, kim onların demək istəmədiyini demədikcə aparıb işgəncə verirdilər. Bir də davam edəm. 6 gün söhbət ancaq getdi ki, boynunu al ki, erməniyinlə sən gev çay içirsən. Bakıda. Mənim də dediyim oldu ki, bir belə kameram var. Şəhər içi, şəhər daxili, nə bilim.
Astevin özün gülləsi olsun, orada kameram var sənə. Bir bax gör, mən oraya Bakı axırıncı dəfa bax girmişəm. Nəsə, sənin dediyin orada heç bir şey fakt yaratmırdı da onlar üçün maraqsız idi ki, sən bir dənə biz dediyimizi denə. Nəsə, bir müddətdən sonra bu qutardı. 6 gündən sonraki ancaq gətirirdilər ki, gözü bağlı döyəndən sonraki bu sənətə qol çək. Sənət də nə idi? Ancaq erməniyə aid. Qol çək, yəni sən bunu eləmsən. Elə 6 gün gətirdilər, 6 gün. Ancaq sənətə baxdım, qol çəkmədim, aparırlar, döydülər. Ancaq. Döymək də nə idi? Ayaqla sırdılar, reşotkadan qapıdan. Şılaqlar var, şılaqla ayağın altına vururlar. Diz sümüklərini, diz sümüklərim qırıq-qırıqdır. Əlimi çəkirəm, dizdə sümük yoxdur, hadi harasa dayandı ağrıyır. Bu oxam-oxamdır mənim. Nəsə, bir 6 gün müddətindən sonra TOK'dakı təbii hal etdi onlar da. Yani, TOK elə belə kim... Adi bir şey. Adi, hə, maskallardan kim səndən məzələnmək istəyirdi, gəlb TOK verirdi. Yəni, elə bir sənin üstündə örgənirdi. Necə verirdilər? Hara var? Birinci başladı baş barmaqlar, bu çəçələ barmaq deyirlər. Rabitə şunurudur, iki dənəsini bağlayır buna, kalço kimi. Sinəsində asılıdır boynundan. Fırır, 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 sənə söhbət eləyə ilə knopkasını vurur. Götürür səni divara çırpır, TOK. Elə bu ruh çıxır səndən bir də təzdən geri qayıdır. Bir də öldürmür, nəfis yox. Təzdən 6 gündən sonra toy məsələsi çıxdı. Anar var, biz xidmət elədiyimiz kənddə qalır. Bu kənddə toy eləyib, çağırmışdı sözünü açıq. Az kənddə? Qapanlı. Tərtərin qapanlı kəndi var. Çağırmışdı, işə görə heç gedəməmişdim də. Hə, toyda oturmuşsunuz, donuz deyil, mən olub, anar gətirib sizdən tanış eləyib, nə eləyib. Nəcə bir 5 gündə buna görə işgəncə, yenə heç bir fakt çıxmadı ortaya. Bunun axırı DTX-dan xəbər gəldi ki, və bu adam təmizdir. Buraxın geçsin. Çıxartdılar çölə, üstüm başımı təmizlədilər, gözümü açdılar, əlimi açdılar, nə bilim, bir siqaret verdilər, çəkdim, su. Məndən başqa 10-15 nəfər var idi elə vəziyyətdə. Buraxın geçsinlər və yəni bunları heç nə yoxdur. Bu 10-15 nəfərin bir 5-i getdi, 708 deyilən hərbisi var həmən yerdə, minə çevirdə. Ora dincəlməyə. Bizə dedilər ki, gözləyin, sizi Tərtər prokurorluğuna təhvil verək. Getdim, çıxdım Tərtər prokurorluğuna, Varanovla apardılar, hər polis. Getdik, çıxdıq ora. Prokurorun mavini var idi, valla adı yadımda deyil. O təbrik elədi ki, sağ olun, sizi dövlət yoxladı, sizdən heç nə çıxmadı. Yəni, dövlətin bir yoxlaması idi, nə bilim, nə idi. Belə bir danışmağa başladı da, kitab dilində. Hə, dedim, çox sağ ol, gedə bilərəm mi? Mənim evdən narahatdırlar, 15 gündür mənə zəng çatmır. Telefon belə... Evləndə ki, əlaqa yoxdur. Evləndə əlaqa yoxdur, xeyr. Dedi, yox, sən 6 ay bundan qabaq, 2 dənə əsgər dövsən. Dedim, nə əsgər? 2 nəfər əsgəri saldılar otağa. 2 nəfər əsgəri saldılar otağa, birinci taborun əsgərləri idi. Mən peravoç etdiyim hərbistən. Əsgərlər gözləri yaşdı, ağlaya-ağlaya girdilər. Papağı da çəkiblər gözlərinin üstündə ki, görünməsin də gözləri. Əsgərlər qalxdı ki, bunları dövsən mi? Dedim, yox, döyməmişəm. Əsgərlərə dedilər, dövsən mi? Əsgərlər birinci inkar elədi. Sən demə, bunu məndən qabaq ucaq əsgərlərdən izahat alıblar ki, döyübdür. Əsgərlər dedi, yox, üstlərinə qışqırdı ki, olanı danış. Həmin o prokurorun mavini. Prokurorun mavini bəli. Nə yazmışsan onu danış. Əsgər təbii ki başladı. Mən əsgəri qınamıram, əsgəri döymüşdülər. 18 yaşında uşaqdı, ona nə hədə qorxu gəlsən, o inanasıdır. Və əksini eləyəs edir sağa qarşı. Yenə də dedim, yox, mənlik döyü bu iş. Mən yalandan yetim oğlanım, kasım oğlanım, güçləmədəm olma. Qocayım xidmətimi eləyim. Dedilər, yox, şahidlər gəlsin. 8 nəfər döyülən əsgərdən başqa şahid girdi otağa. Vay,
2000 o şahit həkim idi. Əskər müddətdən artıq girdilər otağa. Halbuki bu yazdığı izahatda, həmin postda əskər çatışmamazlığı var tab orada. 6-7 nəfər əskər güclə verildilər posta. Onu indi xidmət, posta xidmət edənlərin hamısı bilər. Bunu elə düzüb qoşdular ki, posta mənlə bir yerdə 11 nəfər adam oldu. 8 şahid, 2 əskər, zərər çəkən bir dəmə. Tanıyırdın onları, o yüzündə duranları, şahidlər? Taburun əskərləri damısın. Yığıb gətiriblər, nə bilim, nə işgəncə veriblər, nə ağırıblar, nə vədə. O iki dənə ağlaya-ağlaya sənin yüzündə duran. Tanıyırdım, bəli. Tanıyırdım deyə belə mənlə xidmətə çıxmışdı, belə tanıyırdım. Haradan idi onlar? Biri Tozdan, biri Şəmkirdən. Davam edin, hə? Yəni də sən dediyin onu aid döydə, yəni bu hər şey hazırlanıb. O yüzdə duranların alt familiyasını bilmirsən? Xeyr, hamısı yaddan çıxıb, hamısı. Yəni, çıxmayanda özümü çıxardıram ki, o görünən şeylə sən adama pis təsir edir. Ki, sən indiyənə qədər mən xidmət elədiyim müddətdə asfalt üzü görməmişəm. Ancaq sarı palçıqda, torpaqda xidmət eləmişəm. Bunun nəticədə də sənin sağolun buydu. Nəysə, şahidlər də durdu üzümə. Ekspertizə rəyi var ki, əskərdə heç bir xəsarət izi yox, zərər yox. Deyirəm, bu 6 ay nəyə gözləyirdi ki, şikayət eləmirdi, indi gəldi, şikayət elədi. Deyir, o sənlik döy. Nəysə, sadəcə deyir, Allah bizim günahımızdan keçsin. Bizə deyiblər ki, tutun. Kim deyir onu? Prokuror mağdur. Bizə dedilər ki, deyir, tapşırıq gəlib ki, DTX-nı kim görürsə, çəri geçsin. Bunların işgəncələri burada qutarmadı. Bunların işgəncələri hətta türmədə də getdi. Mən 6 ay, 3 ay, 3 ay sanksiyada qaldım, araşdırmada. 6 ay müddətindən evə xəbər göndəriblər ki, ölüfdü, axtarmayın. Yəni, sən istintaq gedə-gedə ki, Gəncə türməsində. Gəncə türməsində. Orada da nə işgəncələr elədilər? Orada da biz... Valideynlərimizə xəbər göndəriblər ki, evə... Ölüfdü, axtarmayın. Sən ailəlisən? Bəli, bəli. İki də evladım var. Yəni evin ailənə xəbər göndərirlər ki, bunu axtarmayın. Ölübdür. Vətən xainədə ölübdür. Cinayət işində bulunur, özündə türmədəsən. Bəli, türməyə gəlirlər gəncəyə, dalından. Belə bir adam yoxdur. Telefon görüşmələri olur da türmədə. Telefonumuza qadağa qoyulub. Sənin ailə üzvlərin gəlirlər türməyə, deyirlər belə bir adam yoxdur. Belə bir adam yoxdur. Nə də ki, telefonumuza qadağa qoyublar. Hamı danışır, başqaları. Neçə ay bu davam elədi? 6 ay. 6 ay evdən ölü kimi dedilər. Sonra 6 ay müddətindən sonra Tərtərə məhkəməsinə gedib gəlirəm ancaq. Onda da valideyni, ailə üzvləri gəlir. Bəli, bəli, elə bir vəziyyətdə düşürdülər sizə. Varanok dayanır qapının ağzında. Nə düşüb çıxdığını heç kim görmürsən. Konkret vətən xaini kimi rəftar gedir də səndən. Mənim polislərin reaksiyası başqa olur. Türmədəki polislərin reaksiyası başqa. Türmədə nə işgəncələrində? Türmədə... Yəni, vətən xainlər nə tər davranırlar. Elə bir davranış olur da, məsələ... Məhkəmədən gəlirdin, hə, naroş dilişirdilər, döyürdülər. O türmənin əməkdaşları? Türmənin əməkdaşları, bəli. Ya pul verib keçməliydin. Mən elə bir şuman deyilən yer var, paltarını yoxlayırlar, üstünü yoxlayırlar. 5 manat versə heç kim əlində vurmur, yoxlamağa. Vermədinsə sən lümrüt soyundurur, yoxlayır. Üstündə də artıq məsələ kəmərində çıxart. Amma 5 manat versən kəmərin də üstündə gedir, ha? İstəyirsən silah keçir üstündə. Yəni, hər şey pulun başında. Nə görüşüm var, nə... Danışdığım var. Əlbəttə ki, məndə pul yox. Elə bir partiya tutulduğum bunları qıcıqlandırır. Nə ilə tutulmuşam. Bir partiya da pulsuzdur. Mən... Biraz belə
bunu ciddi kabul edebilmem. Necə 6 ay sən məhkəmə getdi, türmədə qaldın. Necə sən bir dəfə də olsun ailə üzvlərinin yaxınları gəlib məhkəmədə iştirak eləmədi. Xeyr. Xəbərsiz ki, xəbərsiz. Ölübdü də bu tarzı. Bəli, xəbərsiz, tam xəbərsiz. Ölübdü. Gedilən yerlərdəki hamısından əlboş qayıdıblar, hamısından. Ta ki, mən gedib Qaradağ türməsinə çıxana qədər ki, Qaradağ bu, cəza çəkmə məhsəsində. Cəza çəkmə məhsəsində çıxdım. Ondan sonra mən statiya qoydular ki, 331-3 əsgər döymə, işgəncə vermə. Aha, məhkəmə da gedirdi. Məhkəmə Tərtər məhkəməsi. Kimi daha ki? Allah adı yadımda deyim. İlqar var, Nadir var, Mübariz var. Mübariz olmalıdır. Sən Mübariz, bəli. Səndə bir hökm yoxdur, hökm iddiamı. Xeyr, ona aid heç nə saxlamamışam özümü. Belə lazım olsa Tərtər məhkəməsində verdikləri hökmdə var, nə ilə cəzalandırılmışam, o da var. Aydındır. Necə oldu, məhkəmənin nəticəsi nə oldu? Məhkəmənin nəticəsi heç nə. Şahidlər gəldi, əsgərlər çəkənlər gəldi. Bəli, bəli, hamısı gəldi. Əsgərlər təkrar soruşdu ki, döv sizi, əsgərlər dedi, yox. Hakim əsgərin üstünə qışqırdı ki, nə yazıbsız onu oxuyun. Əsgərlər başladı, izahat əllərində duruyor, başa düşsən, izahatı, anaxali izahatı alıblar ki, yəni onun çıxış variantı olmasın. Əsgərlər də yəni doluxmuşu onda gözü yaşara başladılar yazıqlarını oxumağa. Şahidlərdən soruşdular ki, nə eşidibsiz? Görən olmuyor konkret. O deyir, mən eşitmişəm ki, filan kəs, filan kəsi döydü. O deyir, onu verdi. O üçün də terestor hərə bir tərəfdən eşidir. Ancaq eşitmək. Ancaq eşitməklə şahit deyirlər, bəli. Yəni, orada bəzilərdə var, yarısı qalxdı ki, Gizir Məmmədov bizə çox köməkli eləyib, nəlim, nə. Elə bir konkret, mənim orada yaxşılığıma danışmaq istənilmirdi. Da siz nə hakim istəyirdi, nə o məni tutanlar. Hər şey minusa doğru getməli idi ki, belə olmalı idi. İndi mənlə tutulan yoldaşlarım da hərəsinə bir şey qoydu, məsələ, birinə rüşvət almalı. Neçə nəfər tutuldu ki sizin? Bizlə tutulan çox var idi. Mən Gəncə türməsindən... Həm işgəncəyə məruz qoydular, həm də sonra... Bəli, bəli, sonra da sağ olları da ki, təmiz çıxdığına görə tutmalı idi. Aydın da, nə vaxt sən? Nə qədər cəza verdilər? 3 il cəza verdilər mənə, 3 il. 3 ilin 2 ayını günə gün tam qaldım orada. Ondan sonra da şərt azadlıqla 10 ayımı sonra çıxardım. Aydın, bu bəs sənin o ailə üzvləri nə vaxt bildi bə, sən necə xəbər göndərdin sən ailə üzvləri? Daha ki, türüməyə getdim, çıxdım Qaradağa. Qaradağda da biraz, həmən o ləngimələri, əngəlləri mənim sənətim içində türməyə də göndərmişdilər. Həm sözə çəkməyə qalmaq. Cəzə çəkməyə, bəli. Orada da statiyama baxdılar, cəzə çəkmədə. Əngəlləməyə baxdılar ki, bunun adiyyəti yoxdur da, yəni, bu statiya səs gəhət ölmədi. Sən buna niyə zapret qoymuşsan ki? Telefonu da nasibətinə təyirdisə? Normal, hər şey qaydasındaydı. Yəni, oradakı İndi Allah hamısının qapısını açsın, günahsız yatanlar da çox idi. Yəni, orada söhbət ora çatmışdı ki, Azərbaycan ordusu bu vəziyyətə qalıbdır. Camaatı şəriyyət tutururlar, hətta türmənin içində tutaqlar onu bilirdi. Bilirdi ki, bura gələnin hamısına da nətər lazım idi, evdə qardaş-qardaş elə davranmırdı, orada sahilə münasibət qurdular ki, bilirik ki, şərrənib sən gəl. Bunu onlar yaxşı bilirdi hamısını. Aydın. Sənin bu işgəncə görməyi ilə bağlı olaraq, sən bir zərər çəkən kimi, ya bir haldasa səni çağırsınlar işgəncə görmüşsən, bədənində xəsarətlər, zadlar var idi, ümumiyyətlə, belə qalmışdı xəsarətlər? Xəsarət siftə-siftə gedəndə ora 2-3 günüdü. Stol idi, stolun yarısı. Tövüydü, üstü, yarısı reşotka armaturuydu. O xamut şeylər var, qol bağlar var. Onunla qolunu bağlayırlar reşotkaya, mənim bu barmağımı, bu barmağımı. Qolumu bağladılar tam, ikisini də.
Ta ki boynuma almayadığım şeye göre benim bu dırnağımı söktüler. Et karışır. Bir de ne süt oluydu? Yarısı ne, yarısı ne? No, qabaq süt oldu. Aha. Qabaq süt oldu. Yarıdan böyle ona taraf olan kütövdü. Mənə taraf olan hissəsi reşotka şeyler böyle bağlama için. Armaturundan böyle reşot. Bunun ne məqsədini edib? İşkəncə süt olur da. İşkəncə süt olur. Üstündə kəlgədir, məli qatını, ne bilir, hər şey. Ay ya. Qolumu bağladılar, ta ki bu dırnağımı ət qarışıb qopardılar. Şey, biz dediyimiz deyəsən. Axırı qalxdılar ki, sən neçə dəfə, neçə taborda MTO-larla işləyibsən. MTO-lar Nujen orada nəsə satmayıb, nəsə çıxartmayıb, oğramayıb. Birinin adını verir, səni bıraxaq çıx ged. Dedim, birinin adını ver deyəndə, mən gördüyüm işgəncəni o da gəlib burada görəcəkdi. Bəli. Mən kimsə boş yerə niyə bədbəxt edeyim ki, olmayan şeyin üstündə. Konkret, ya tutulmalıydın, ya adam tutulmalıydın. Bunların məqsədi buydu. Ya özün getməliydin, ya da kimin adını verir, özün oradan çıxıb onu bədbəxt eləməliyim. Aydın. Başqa orada bax, hansı daha çox sənin yaddaşında belə deyilir, təbii ki, sən bunu yada salmaq istəmirsən. Daha çox sənə bax, bu verilən işgəncələrdən daha... Sən orada heç nə etiraf eləmədin, nə yəni bu? Sağ olan iddianlarda, anarın toyunda, nə bilim, Aztebe'nin qülləsində erməklə çay içmək, heç birini etiraf eləmədin. Heç nə, heç. Çünki olmayan şey insan... Hansı işgəncə daha çox sən yaddaşında belə ağır etiraf? Bu, indi toks, indi adam verdiyi şeyler yücü orada. Bir sən insan canı birini gördü o birisində. Kapılar reşotka kapılarıydı. Reşotka kapılardı. Ayaklarını uzanıq, dövürdüler uzanırdın yere. Ayaklarını iki nəfər tuturdu, çəkirdi reşotkaya, ayağını o tərəfdən çıxırdı. Reşotkanın arasından? Reşotkanın arasından çıxardırdılar, bağlayırdılar. Bir də keçirdi qapının özünü, həmə reşotka qapının özünü. Qapının şlanqlarının ayağının altına nə qədər vururdularsa. Ha, deməli, reşotkadır qapı, reşotkadır. Reşotkaların arasında əlini çəkib çıxardırdı o üzə. O tərəfdən də o... Şlanqların ayağına, prama elə bil, beyin qapağına qədər sirkəlir adam. Nəm, diz sümüyü qırmır. Orada çoxsunu gördüm. Qolunu qırdılar, həkimləri var idi özünün. Otağı var idi içəri. Atırlar həkimin üstünə, düzəlt bunu. Həkimlə dəli tərsində qolunu zarayırdı, atırdı təzdən, burada da zarayır o. Yəni orada normal adam yox, hamı zarayırdı. Ölən gördün orada? Ölən xeyir. Rəhmətlik Quliyev Elçin xeyli müddət mənim tabiəçiliyimdə olurdu. Ha, Elçin Fibvaldan olub. Vaildan ana olub. Ha, əsgərim olubdu, nəmi o? Bəli, yəni. Yani. Müddətdən artıq əsgərim olubdu, bəli. Ha. Yani çok heyfislendim öyle bir uşağın ölümüne. Ne var bizim o ölümüne? Onu ben... Üzeri şeyde... Niye çevirdim önce ahır günlerde ki... Çıkmırdık bir iki iki. Ha. Onu da işittim ki... Hulya Belçin'i... Öldürdüler. Gafarov Salih var idi. Bizde gerecelesi olmuştu. Ha. Çok böyle kızıl adam. Ha, polkovnik. Polkovnik leytanı, bəli. Orada sən də bu ordudan tərxisin necə oldu? Cinayət məsuliyyətini cəlb elədin? Bəli, mən xeyli müddət qabaq getmişdim Tərtərə. Təxris olma sənədlərimi istədim Tərtərdən. Mənim heç bir sənədim tapıb çıxmadı oradan. Mənə dedilər ki, səni həmən günü Perovod eliflər korpusa, səni korpus komandiri birbaşa burdan uvolt elif. Mən xidmət eləmişəm 703-də, məni Perovod elif 051 sayılərim isə, korpus. Korpus elif. Nə ilə, hansı maddəni? Cinayət məcəlləsi, cinayət işinə deyil. Cinayət məsələsi. Cinayət məsələsi, bəli. Ha, bu işgəncə görməyə ilə bağlı. Təbii ki, indi tutuldun, getdin, cəza verdilər. Sən bir... Zərəsi çəkən kimi tanırlar mı haradasa? Sən işgəncə görmüsən, heç nə sahəsi burada olmuyordu.
Xeyr, heç yerdə. Heç nə olmadı? Heç. Və bu sənin... Nə itirən oldu, nə axtaran oldu, heç. Hər hansı bir sənəd varmı bax, bu səndə bir... Yəni, yəni, bu da məhkəmə sənədi olsun, istintak sənədi olsun. Yoxdur, heç az. Yoxdur, heç bir sənədi yoxdur. Heç saxlamamışam da. Çünki onlara baxdıqca ki... Elə bil, bilsən, təzədən doğulmuş kimi hiss edirəm ki... Yəni, mən bu bir şey gördüm, ölmədim sən. Bəli. Bundan sonra... Mən deyim... Ölüm yoxdur da sana. Aydın. Yani canlı ölüm. Sağlamlığı ne yerde dinledin sen? Sağlamlığım çok pis. Gittim, maliyet olundum. Böyrəklər atqaz. Ha. Səbəbi neydi bu böyrəklər atqaz? Hamısı o döyməklərdir. Ha. Ayağımın altına vurup böyrəklərimi tökmüşdülər. Sonra da məlum oldu ki, ayağın altına sırf böyrəyini tökmək üçün vururlar. Ki, sən orqanını dağıtsın. Daxil orqanını dağıtsın. Daxil orqanını dağıtsın. Oradan da ən böyük ziyan verən ayağın altıdır. Buyur, Rəyib, tələbin nədir? Tələbim odur ki, düzdür, bu işgəncələrin hamısını biz gördük. Bunu reallıqda kiməsə danışsan, o sənə adi hal kimi baxır, yəni onu yaşayan bilər. Haqq yerini tapsın. Mənim o boyutda xidməti... Neçə il xidmət eləmişsin? 10 ilə yaxın xidmət elədim mən. Aprel döyüşlərində iştirak edin? İştirak elədim mən. Aprel qapağını kəndirdə oldum. Taboru vurulandı, mən orada oldum. Aprel döyüşündə tabordan maşını çıxardan mən oldum. O boyutda şeyi gör, axır nəticəsi də bu. Həm işdən azad elədilər, həm ləkə yaxdılar. Ləkəni yaxdılar. Bu dəqiqə mən adi bir axıranlıq, fəhləlik eləyəmirəm. Üstümdə cinayət işi var. Aydındır, başqa ev? Başqa? Birinci Allah'a, sonra da sizə inanıram ki, İnşallah. Haqq yerini tapsın. İnşallah, tapar ev, tapar. Əlbəttə ki, Allah böyükdür. Allah böyükdür bana. İnşallah. Başqa nə deyim oğlu? Mən sənin danışdıqların qarşılığında bilmirəm. Başqa deyəcəyim yoxdur. Təbii ki, biz dua edək. Dua edək. Allah yardımcınız olsun və biz də hərəkət eləməliyik. Amin. Oldu, sağ ol. Oldu, sağ ol. Sağ ol.